Thank you.
awesome. It's awesome.
İşte böyle gazı yırtmış kabağın içine. Arasında biraz turşu.
işte sadece. Çatı tuz. Yağ vuracağım. Yaxşı yağ vurmak lazımdır. Bir kat aşkaradan vuracağız böyle. Thank you.
4 stəkan pesux şərbətimizə. Stəkan yarım da su. 1-2 Bir dilim də limon. Qarışdırırıq. Qaynadırıq. Keçin üstündə. Ya Allah, bismillah. Bu bizim fındıq qoz. Marmaladım. Şərbətimizi 15 dəqiqə qaynadırıq. Sonra götürürük. Biraz soyusun. İndi buna 3 stəkan su vururuq. 3 stəkan. Yaxşı qatışdırırıq belə. Təbii rəng alırıq burada. Süzücü. Su, rəngli su. Bir başqa da vanilya. Qaram ocağa. Dəfiyə bu şərbəti vuracağım. Biraz zinc, bax belə. Üç dəfiyə az-az belə şərbəti vururuq. Tavanın içi belə görüləndə fındığım tökülür.
dışarı atılır. Biraz ah, kakos vururuz kabın içine, kuru olmalıdır kabda. Hala özünü geçici oldu. Şimdi kuyruk aparıp bunu soyducuya bir saat kalır. Ya Allah.
Tatlı.